Xəzərin Azərbaycan sahili boyunca dənizə girişdəki süni maneələrdən hər kəs xəbərdardır. Ən pisi oldu ki, mövcud maneələr aradan qaldırılmaq əvəzinə bəzən yenilərinin əlavə olunduğunu görürük. Sumqayıt ərazisindən yeni yayılan görüntülərdəki kimi. Amma bu dəfə sonluq fərqli olub. Təsəvvür edin, yaşadığınız yerdə pulsuz bir çimərliyin yerləşdiyi əraziyə gedirsiniz. Ancaq gözlənməyən sürprizlə qarşılaşırsınız. Hasarlanmış, kifayət qədər böyük olan bir ərazi. Ərazinin kimə məxsus olduğu, hansı məqsədlə hasarlandığı da bilinmir, yaxud deyilmir. Foto sosial şəbəkələrdə yayıldı, Sumqayıt Şəhər İcra Hakimiyyəti belə bir açıqlama yaydı. Sözü gedən hasar həmin ərazidə 10 il əvvəldən olub. Sadəcə indi mülkiyyət sahibi tərəfindən yenilənmə aparılıb. Məsələdən agah olub, dərhal sözü gedən əraziyə yollandıq. Ancaq başqa vəziyyətlə qarşılaşdıq. Son günlər sosial şəbəkələrdə geniş müzakirə mövzusuna çevrilən Hacı Zeynalabdin Tağıyev qəsəbəsində yerləşən hasarlanmış ərazidəyik biz hazırda. Belə bir açıqlama verilmişdi ki, əslində bu ərazi qanunidir və 10 il öncə tikilib. Ancaq hazırda isə bu hasarın sökülməsi işləri həyata keçirilir. Üst tutduğumuz aidiyyatı qurumdan bu dəfə başqa açıqlama gəldi. Aidiyyatı qurum bildirdi ki, Sumqayıt Şəhər İcra Hakimiyyəti və müvafiq qurumlar tərəfindən dəfələrlə vətəndaşa xəbərdarlıq olunub. Bununla bağlı material hazırlanaraq hüquq mühafizə orqanlarına da göndərilib və dünən həmin ərazidə hasarın sökülməsi ilə bağlı qərar qəbul olunub. Bugün isə artıq qərar icra edilib. Birinci açıqlamada 10 ildir mövcud olduğu və ərazidə qanunsuz iş aparılmadığı deyilən hasarın indi sökülməsi yenə də müəmmə olaraq qaldı. Amma əsas odur, ərazi azad edildi. Zəbt edilmiş kilometrlərlə sahil zolağında da eyni sonluğu görmək arzusuyla Leyla Rəhimli, Emil Rzayev, ARB Xəbər.